Salam, hörmətli tamaşaçılar. Bugün informasiya proqramının əsas xəbər buraxılışı efirdədir. Studiyada Şəmsdan Fikrətlidir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Birinci xanım Mehriban Əliyeva və Heydər Əliyev Fondunun Vitse Prezidenti Leyla Əliyeva aprelin 6-cında Bakı Ekspo Mərkəzində 17-ci Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər və 12-ci Qafqaz Beynəlxalq Mehmanxana, Restoran və Supermarketlər üçün avadanlıq və ləvazimatlar sərgiləri ilə tanış olublar. 17-ci Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər, həmçinin 12-ci Qafqaz Beynəlxalq Mehmanxana, Restoran və Supermarketlər üçün avadanlıq və ləvazimatlar sərgiləri ilə tanış olmaq üçün Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Baku Ekspo Mərkəzinə gəldilər. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev sərgi barədə məlumat verdi. Qeyd edək ki, bütün dünya bir sərgi şüarı ilə keçirilən bu ilki sərgidə 20 ölkəni təmsil edən 277 şirkət iştirak edir. İştirakçılar arasında Azərbaycan, Bolqarıstan, Çex Respublikası, Dominikan, Gürcüstan, İndoneziya, İtaliya, İsveçrə, Mərakeş, Rusiya, Sloveniya, Tayland, Türkiyə və digər ölkələri təmsil edən şirkətlər yer alıb. Ziyarətçilər 90-dan çox xarici turizm istiqaməti, eləcə də ölkə daxilində istirahət imkanları ilə tanış ola biləcəklər. Bu dəfəki sərgidə müxtəlif hava yolları və otel şəbəkələri, eləcə də turizm sahəsi üzrə digər xidmət növləri təqdim edilir. 12-ci Qafqaz Beynəlxalq Mehmanxana, Restoran və Supermarketlər üçün avadanlıq və ləvazimatlar sərgisi, məhsul və xidmətlərin təqdim olunması, aparıcı sənaye şirkətləri, eləcə də alıcı və tərəfdaşlarla səmərəli fikir və təcrübə mübadiləsi aparmaq baxımından mühüm əhəmiyyət daşıyır. Prezident İlham Əliyev əvvəlcə Mədəniyyət və Turizm Nazirliyinin stendi ilə tanış oldu. Nazirlikdən başqa burada bir neçə milli qurum da təmsil olunur. Bu şirkətlər sərgidə turizm müxtəlif istiqamətləri üzrə xidmətlər təklif edir. Ümumilikdə stenddə Azərbaycanın turizm marşrutları və məkanları, paytaxtla yanaşı bölgələrdə mövcud turizm potensialı və infrastrukturu barədə məlumat verilir. 2017-2018-ci qış mövsümündə təkcə Şahdağ Turizm Mərkəzinin 140 mindən çox turist ziyarətidir. Turistlərin 50%-ə qədərini xarici turistlər təşkil edib. Burada ziyarətçilərə Azərbaycanın Expo 2025 Ümumdünya sərgisinə ev sahibliyinə namizədliyi ilə bağlı məlumatlar da verilir. Azərbaycan Turizm Assosiasiyasının stendində 15-ə yaxın şirkət təmsil olunur. Şirkətlər otel və turizmin üzrə ixtisaslaşmış qurumlardır. Burada Bakı və regionlarda mövcud otel kompleksləri, istirahət imkanları, əyləncə mərkəzləri barədə məlumat almaq mümkündür. Sərgidə Qarabağ stendinə böyük maraq var. Azərbaycanın əzəli torpağı olan Qarabağın təbii gözəllikləri qonaqların diqqətinə səbəb olub. Bundan əlavə digər bölgələrimizin təbii imkanları da sərgidə nümayiş etdirilir. Buradan da aydın olur ki, ölkəmizdə turizmin inkişafının vacib istiqamətlərdən biri kimi müəyyənləşməsi heç də təsadüfi deyil. Bunun nəticəsidir ki, indi paytaxtla yanaşı bölgələrimizdə də müasir turizm infrastrukturu yaradılıb. Azərbaycanın qədim və zəngin mədəniyyəti, milli mətbəximizin müxtəlifliyi, xalqımızın qonaqpərvərliyi turistləri ölkəmizə cəlb edir. Digər tərəfdən də Azərbaycanda turizmin kənd, müalicə sağlamlıq, ekoloji, mədəni, sosial, idman və digər növləri inkişaf edir və ölkəmizin zəngin flora və faunası, gölləri, çayları, dağları respublikamıza bir dəfə səfər edən turistləri yenidən Azərbaycana gəlməyə sövq edir. Sərgidə təmsil olunan Azərbaycan Konqreslər Bürosu ölkəmizi dünya səviyyəli biznes, alış-veriş və istirahət məkanı kimi təbliğ edir. Bu qurum hər il keçirilən Baku Shopping Festivalının rəsmi təşkilatçısıdır. Bu festivalın keçirilməsində məqsəd turizm baxımından ölkəmizin cəlbediciliyinin yüksəldilməsi, sahibkarlıq fəaliyyətinin təşviq edilməsi ilə ticarət dövriyyəsinin artırılmasını stimullaşdırmaqdır. Rusiyanın Stavropol vilayəti də sərgidə geniş təmsil olunur. Onun stendində 50-yə yaxın şirkət, 25-ədək sanatoriya öz xidmətlərini təklif edir. Şirkətlər turizm, idman turizmi, sağlamlıq, müalicə istiqamətləri üzrə ixtisaslaşıb. İtaliyanın isə sərgidə bu ölkənin Milli Turizm Şurası təmsil edir. Qurum İtaliyanın turizm, otel və yeməkxana komplekslərini təmsil edir. İtaliya növbəti illərdə də sərgiyə qatılmaq niyyətindədir. Sərgidə iştirak edən yerli şirkətlərdən biri də Paşa Travel-dir. Dövlət başçısına məlumat verildi ki, Paşa Travel 3 dinamik turizm sahəsi təklif edir. Baku Sightseeing Azərbaycana gələn ziyarətçilərə zəngin proqrama malik gəzinti turları, Baku Kart ümumi nəqliyyat vasitələrindən pulsuz istifadə, şəhərin müxtəlif görməli yerlərinə giriş, müəyyən kafe, restoran və mağazalarda xüsusi indirim, Paşa Holidays isə ölkə xarici səyahəti həyata keçirən etibarlı səyahət agentliyi olmaqla yanaşı, davamlı uçuşlar, Montenegro və Birləşmiş Ərəb Əmirlikləri istiqamətinə charter reisləri təklif edir. Rusiya Federasiyasının Dağıstan Respublikası da sərginin
daimi iştirakçıları arasındadır. Sərgiyə 4 şirkətlə qatılan Dağıstanın turizm marşrutları ziyarətçilər tərəfindən maraqla qarşılanır. Gürcüstan da bu sərginin daimi iştirakçılarından biridir. Bu dəfəki sərgidə ölkənin Gürcüstan Milli Turizm Administrasiyası təmsil edir. Gürcüstanın nadir turizm imkanlarının inkişafı, təşviqi və qorunub saxlanmasına cavabdeh olan bu qurumun stendində 10 şirkət xidmətlər təklif edir. Onlar əsasən bölgələrdə yaradılmış turizm potensialı və istiqamətlər üzrə xidmət göstərirlər. Bakıya gələn turistlərin daha çox diqqət göstərdiyi İçəri Şəhər Dövlət Tarix Mimarlıq Qoruğunun stendində bildirilir ki, artıq yeni turistik məlumat mərkəzi fəaliyyətə başlayıb. İçəri şəhərin müxtəlif nöqtələrində yerləşən mərkəz turistlərin qədim şəhərlə daha rahat tanış olmaları üçün nəzərdə tutulub. Müasir informasiya metodlarının tətbiq olunduğu mərkəzdə vahid və mərkəzləşdirilmiş turizm idarəetmə sistemi, yeni turizm internet portalı yaradılıb. Bütün məlumatlar xüsusi informasiya monitoruna yüklənib. Qardaş Türkiyə həmişə olduğu kimi bu ildə sərgidə geniş təmsil olunur. Bu ölkənin müxtəlif bölgələrinin turizm marşrutları, turizm xəritələri böyük maraqla qarşılanır. Sərgidə Türkiyəni təmsil edən 15-ə yaxın şirkət turizm, sağlamlıq və müalicəvi xidmətlərini təklif edir. Çex Respublikası sərgidə 7 şirkətlə təmsil olunur. Geniş turizm imkanlarına malik bu ölkənin böyük otellər şəbəkəsi, kurortlar və turizm şirkətləri ziyarətçilər tərəfindən maraqla qarşılanır. Bulqaristan Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər sərgisinin rəsmi tərəfdaşıdır. Ölkələrimiz arasındakı əməkdaşlığın nəticəsidir ki, bu ilin yanvarında Bakı-Safiya aviaxətti açılıb. Bu da öz növbəsində iki tərəfli turizm axınına müsbət təsir göstərir. Ötən il Azərbaycandan Bulqaristana səfər edən turistlərin sayı 3000-dən çox, oradan ölkəmizə gələnlərin sayı isə 2000-dən çox olub. Zadəgan ev tekstilini təqdim edən unikal Azərbaycan brendidir. Məqsəd ölkəmizin zəngin ənənələrini, tarixini və milli dəyərlərini hər bir evdə canlandırmaqdır. Şirkət mədəniyyət abidələrini, nağılları, nadir miniatür nümunələrini və xalça naxışlarını hazırladığı süfrələrdə əks etdirir. Sərgidə tibbi və sağlamlıq turizmi sektoru da geniş təmsil olunur. Bu sektorun iştirakçıları istirahət məkanlarını seçməklə yanaşı, yüksək ixtisaslı tibbi xidmətlərdən də faydalanmaq üçün müxtəlif imkanları nümayiş etdirirlər. Sərgidə ilk dəfə iştirak edən İndoneziyanı Şərqi Yava əyaləti təmsil edir. Sərgidə ölkənin geniş turizm potensialını təqdim edən şirkətlər növbəti illər daha böyük nümayəndə heyəti ilə Azərbaycana gəlmək niyyətlərini bəyan ediblər. Dünyada turizmin mühüm məkanlarından olan Tayland da sərgidə xidmətlərin geniş çeşidini təklif edir. Tayland şirkətləri ölkənin turizm potensialını, cəlbediciliyini ziyarətçilərin diqqətinə çatdırır. Qeyd edək ki, aprelin 7-sinə qədər davam edəcək sərgi BMT-nin Ümumdünya Turizm Təşkilatı və Asiya Sakit Okean Turizm Assosiasiyası kimi beynəlxalq qurumlar tərəfindən də dəstəklənir. Sərginin təşkilatçıları qismində ITK Kaspian və onun Böyük Britaniyada olan tərəfdaşı IT qrup şirkətləri çıxış edir. Heydər Əliyev mərkəzində qoşulmama hərəkatını Xarici İşlər Nazirlərinin şərəfinə ziyafət verilib. Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyeva mərasimdə iştirak edib. Qoşulmama hərəkatının Xarici İşlər Nazirlərinin konfransına ev sahibliyi etməklə Azərbaycan təşkilat çərçivəsində həmrəyliyin mühkəmləndirilməsi işinə töhfəsini bir daha nümayiş etdirir. Gələn il ölkəmizin təşkilata sədrlik etməsi isə qoşulmama hərəkatı üzvlərinin ölkəmizə olan etimadının, eyni zamanda Azərbaycanın beynəlxalq aləmdəki yüksək nüfuzunun göstəricisidir. Qoşulmama hərəkatının Xarici İşlər Nazirlərinin şərəfinə verilən ziyafətdə Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva çıxış etdi. Əziz qonaqlar, xanımlar və cənablar, axşamınız xeyir. İlk növbədə mən sizin hamınızı salamlamaq, Azərbaycana xoş gəlmisiniz demək və Nazirlər Konferansına səmərəli müzakirələr arzulamaq istəyirəm. Konferansın davamlı inkişaf naminə, beynəlxalq sülh və təhlükəsizliyin təşviq edilməsi mövzusuna həsr olunması çox rəmzi məna kəsb edir. Əsrlər boyu müxtəlif sivilizasiyalar burada, Avropa və Asiyanın kəsişməsində görüşüb. Azərbaycan hər zaman müxtəlif etnik köklərə və dinlərə malik insanların sülh və harmoniyada yaşadığı torpaq kimi tanınıb. Biz hər zaman humanizm, diyaloq və həmrəyliyi təbliğ etmək üçün əlimizdən gələni etmişik. Siyasətimizin əsas prinsiplərindən biri etnik, dini və sosial mənsubiyyətindən asılı olmayaraq bütün vətəndaşlar üçün bərabər hüquqların təmin olunmasıdır. Bu prinsip 100 il bundan əvvəl, 1918-ci ildə
Azərbaycan müsəlman dünyasında ilk parlament respublikasını yaradan zaman müəyyən edilmişdi. Bu, Azərbaycan Demokratik Respublikası idi. Həmin vaxt Azərbaycan həm kişi, həm də qadınlara siyasi hüquqlar verən ilk müsəlman ölkəsi oldu. Biz İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin nazirlərini Avropa Şurasından olan həmkarlarının görüşünə dəvət etmişdik. Tarixdə ilk dəfə olaraq hər iki təşkilatın nazirləri Bakıda görüşdülər. Bugün Bakı prosesi inkişaf etməkdə davam edir. Əfsuslar olsun ki, Azərbaycan hələ də həll olunmamış böyük problemlə üz-üzədir. Bu, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsidir. Ermənistanın təcavüzü nəticəsində Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazisinin 20%-i erməni işğal altındadır. Münaqişə beynəlxalq hüquq və Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. BMT Təhlükəsizlik Şurası Ermənistan qoşunlarının Azərbaycan torpaqlarından dərhal tam və qeyd şərtsiz çıxarılmasını tələb edən 4 qətnamə qəbul edir. Bununla belə Ermənistan onları yerinə yetirməkdən imtina edir. Müstəqilliyimizin ilk illərində üzləşdiyimiz problemlərə baxmayaraq, Azərbaycan öz uğurlu inkişaf strategiyasını müəyyən edir. Ölkəmiz mühüm siyasi və iqtisadi islahatlar həyata keçirir. Enerji ehtiyatlarımızdan istifadə edərək, biz qeyri-neft sektoru, insan kapitalı və infrastruktura investisiya yatırırıq. Bu, ölkəmizin davamlı inkişafını təmin etməyə kömək edir. Əziz qonaqlar, biz hesab edirik ki, Ümumdünya sərgisi müxtəlif ölkələrin dünyanın ən vacib problemləri ilə bağlı öz fikirlərini ifadə etməsi üçün unikal platformadır. Bu sərgilər bütün beynəlxalq ictimaiyyəti müzakirə aparmaq və əməkdaşlıq etmək üçün bir araya gətirir. Bakıdakı Expo Ümumdünya sərgisi həmçinin təşkilata yeni bazarda yeni auditoriyalarla əlaqə saxlamaq imkanı yaradacaq. Deyə bilərəm ki, namizədliyimiz qalib gələrsə, Azərbaycan bütün Şərqi Avropa, Qafqaz və Xəzər regionunda Expo Ümumdünya sərgisinə ev sahibliyə edəcək ilk ölkə olacaq. Ümidvaram ki, siz ölkəmizin Expo 2025 üçün namizədliyini dəstəkləyəcəksiniz. Əziz qonaqlar, sonda mən bir daha konfransın bütün iştirakçılarına səmimi salamlarımızı çatdırmaq istəyirəm. Ümid edirəm ki, paytaxtımızın zəngin ruhu və xalqımızın qonaqpərvərliyindən zövq alacaqsınız. Mən sizə xoşbəxtlik, ölkələrinizə isə sülh və çiçəklənmə arzu edirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Sonra Azərbaycanın Expo 2025 Ümumdünya sərgisinə ev sahibliyinə namizədliyi ilə bağlı video çarx nümayiş olundu. Mərasim konsert proqramı ilə davam etdi. Sumqayıt şəhərində aparılan abadlıq işləri nəticəsində magistral və məhəllə daxili yollar asfaltlanır. Hazırda bu işlər şəhərin 3-cü mikroyon ərazisində görülür. Son illərdə Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən şəhər ərazisində sakinlərin rahat yaşayışını təmin etmək məqsədi ilə müxtəlif sahələrdə geniş işlər aparılır. Binaların dam örtükləri, fasadları yenilənir. Zirzəmilər məşət tullantılarından təmizlənərək dezinfeksiya işləri görülür. İstismar müddətini başa vurmuş liflər dəyişdirilir. Şəhərdə yol nəqliyyat infrastrukturunun təkmilləşdirilməsi üçün kompleks tədbirlər və yenidən qurma işləri davam etdirilir. Magistral və məhəllə daxili yollar asfaltlanır. Hazırda şəhərin 3-cü mikroyon ərazisində məhəllə daxili yola yeni asfalt ördüyü çəkilir. Qeyd edək ki, Sumqayıt sakinlərinin həyat şəraitinin və rifahının yaxşılaşdırılması məqsədi ilə şəhərimizdə böyük işlər görülür. Görülən işlər ölkə prezidenti İlham Əliyevin sakinlərə göstərdiyi diqqət və qayğının nəticəsidir. Gülü Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV. Sumqayıt şəhərində piyadaların vurulmasının qarşısını almaq məqsədi ilə sakinlər arasında maarifləndirmə tədbirlərinə start verilib. Tədbir Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən təşkil olunub.
Sumqayıt şəhərində yol hərəkəti qaydalarının təbliği məqsədi ilə maarifləndirici tədbir təşkil edilib. Tədbir Sumqayıt şəhər polis idarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən keçirilib. Tədbirin keçirilməsində əsas məqsəd piyadaların yol hərəkəti təhlükəsizliyi qaydaları ilə bağlı məlumatlılıq səviyyəsini artırmaq, yol hərəkəti iştirakçılarına küçə və yollarda təhlükəsizlik vərdişlərini aşılamaqdan ibarətdir. Şəhərin müxtəlif küçə və prospektlərində keçirilən tədbirdə piyadalarla maarifləndirmə söhbətləri aparılıb və onlara yol hərəkəti qaydaları izah olunub. Qeyd edək ki, bəzi piyadalar işıqforun qadağan olunmuş işığında yoldan keçərək öz həyatlarını təhlükəyə atırlar. İctimai maarifləndirmə yolu ilə piyadaların vurulması hallarını azaltmaq məqsədi ilə bu cür tədbirlərin təşkil olunması nəzərdə tutulur. Şəhər ərazisində piyadaların iştirakı ilə baş verən yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədi ilə tərəfimizdən tədbirlər keçirilir. Tədbirin keçirilməsində əsas məqsəd piyadaçılar barəsində icbati sanksiyalar tətbiq etməkdən ibarət deyil. Əsas məqsədimiz ondan ibarətdir ki, şəhər sakinləri arasında maarifləndirmə işlərini apararaq və sakinlərimizi qayda-qanuna riayət etməyə dəvət edək. Və eyni zamanda bütün sakinlərimizə müraciət edərək bildirirəm ki, hərəkət zamanı piyadalar üçün nəzərdə tutulmuş piyada zolağından istifadə etsinlər və nizamlanan yol ayrıcında da digər nəqliyyat vasitələrinin hərəkətinə maneçilik törətməsinlər. Bəzi piyadaçılarımız vardı ki, onlar svetoforun qadağan edici işığında hərəkətə daxil olurlar, yəni digər nəqliyyat vasitələrinin hərəkətinə maneçilik törədilər. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV. Abşeron rayonunda abadlıq quruculuq işləri sürətlə davam etdirilir. Bütün kənd və qəsəbələrində inkişaf dinamikası hökm sürür. Rayonun Masazır qəsəbəsi hazırda özünün intibat dövrünü yaşayır. Qəsəbədə məhəllə daxili yollar abadlaşdırılır, yaşıllıqlar salınır, təmizlik və səliqə səhmana xüsusi önəm verilir. Bugün ölkəmizdə sürətli inkişaf yolunda olan rayonlardan biri də Abşerondur. Prezident İlham Əliyevin əmr və tapşırıqlarını, göstərişlərini, tövsiyələrini operativ və dəqiqliklə yerinə yetirilməsi sayəsində rayon gündən günə gözəlləşir və abadlaşır. Buna misal olaraq Abşeron rayonunun Masazır qəsəbəsini göstərmək olar. Qəsəbə başdan başa gözəllik simvoluna çevrilib. Bütün sahələrdə xeyli irəliləyişlər əldə edilib. Sosial-iqtisadi tərəqqiyə nail olunub. Görülən işlərdən belə qənaətə gəlmək olar ki, qəsəbə artıq şəhər statusunu almağa namizəddir. Masazır qəsəbəsində görülmüş işlərin tərkib hissəsi olaraq magistral və məhəllə daxili yollar abadlaşdırılıb, su kanalizasiya xətləri çəkilib. Bütün bunlar sakinlərin rifahının yaxşılaşdırılmasına xidmət edir. Uşağı dərs aparaq gətirə bilmirdik, palçığın içində batırdıq, həqiqətən batırdıq palçığın içində. Biz rahatdır. Bəli, çox rahatdır, çox yaxşıdır. Allah köməyi olsun düzəldənlərin. Yollarınız abadlaşdı. Abadlaşdırıblar, bəli. İndi daha rahat şəkildə gedib gələ bilirsiniz bu yoldan. Bəli, istifadə də eləyirik. İndi də çox gözəldir. Ayağınız palçığa batmır. Yox, batmır. Hər bir yenilik inkişaf insan amilinə, onun rahatlığına xidmət edəndə daha faydalı və məzmunlu olur. Biz də həmin olduğumuz küsə əvvəldən çox bərbat bir vəziyyətdə idi. Ora göl formasındaydı. Həmin gölün qurulması üçün orada bir nasosxana tikildi. 1200 metrdən yuxarı kanalizasiya xətti çəkildi, apardı, Sumqayıt kollektorunə birləşdirildi. Bu sakinlərimizin rahatçılığı üçün çox gözəl bir iş oldu. Sakinlərimizin müraciəti ilə və rayon icra hakimiyyətinin dəstəyi ilə, iş adamlarının dəstəyi ilə orada çox güclü işlər apardıq ki, həmin küçədə sakinlərimiz rahat olsun. Oraya gətirdik, yeni bir ad verdik, Qarabağ küçəsi. Masazırın əsas magistral yolunda avtomobillərin tam təhlükəsiz gediş-gəlişini təmin etmək məqsədi ilə yeni işıq forlar quraşdırılıb. Bundan başqa qəsəbədə yaşıllıqlar salınıb, yeni zeytun ağacları əkilib. 10 ilin müddətində Masazır kəndində 54 mindən yuxarı yaşıl ağac əkilmişdi. Bitki, dekorativ güllər əkilmişdi. Amma buna baxmayaraq son vaxtlar ki, bu axırıncı aylarda zeytun bağı var idi, yeni xüsusi bir zeytun bağı var idi. Həmin zeytun bağından bugünkü gündə haradasa 970-dən yuxarı iş adamlarının yeni köməyindən, öz dəstəyimizdən zeytun ağacı əkdik. Gördüyünüz bu park
böyük bir parkdır. Bu son illərdə, yəni son 2-3 ilin müddətində əkilən ağaçlardır. Qəsəbə ərazisində salınan yeni yaşayış kompleksləri əhalinin mənzil məşər şəraitinin yaxşılaşdırılmasına xidmət edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Təminat Xidmətinin məzun evi sosial müəssisəsi də masazırda yerləşir və bütün bunlar qəsəbənin inkişafından xəbər verir. Valideyn himayəsindən məhrum olmuş, kimsəsiz məzunların yerləşdirilməsi üçün tikilmiş və 120 mənzildən ibarət olan yaşayış binasının sakinləri masazırda yaradılan şəraitdən razıdırlar. Mən burada yaşayıram, həm buranın sakiniyəm, həm də gördüyünüz bu yaşıllaşdırma arasında çalışıram. Yəni öz həyətimizdir, baxırıq, qoruyuruq. Yəni gücümüz nə çatır, biz də çalışdığımız qədər abadlıq işlərinə. Abadlıq işlərinə də köməkliyi göstərir, özümüz də işləyirik. Masazır gün-gündən inkişaf edir, abadlaşır. Siz də sevinirsiniz sakin kimi? Bəli, bəli, sevinirəm. Çox sevinirəm. Yaşıllıqdır, rahat gəzəsir, rahat parkda oturursam, uşağınla, ailənlə. Masazır qəsəbəsində ən ağırlı problemli məsələlərdən biri Duz gölünə ətraf ərazilərdən axıdılan çirkab suları idi ki, qarşısı görülən tədbirlər nəticəsində alınıb. Ən böyük problemlərimizdən biri olan Masazır Duz gölünə axıdılan çirkab sularının axıdılması idi. Rayon rəhbərinin yenə dəstəyi ilə, müraciəti ilə bugünkü gündə həmin kanalizasiya xətti çəkilibdir, birləşdiriləcək. Həmin Masazırın çirkab sularının Novxanı tərəfindən axan, Zəli gölü tərəfindən axan çirkab sularının heç biri Duz gölünə axıdılan deyildi. Masazır artıq bir qəsəbə olaraq özünün intibah dövrünü yaşayır. Gülü Əli Quliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV. Qubadlı rayon Xıdırlı kənddə orta məktəbdə Vətənə gedən yol adlı tədbir keçirilib. Tədbirdə aprel döyüşlərindən geniş bəhs edilib. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Daha sonra şəhidlərin ruhu bir dəqiqəli sükutla yad edildi. Çıxış edən Xıdırlı kənd tam orta məktəbin direktoru Savalan İmanov qeyd etdi ki, 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə və gün ərzində bütün cəbhə boyu Azərbaycan qüvvələri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələri tərəfindən güclü artilleriya atəşinə məruz qalıb. Erməni təxribatının qarşısının alınması, mülki əhalinin təhlükəsizliyinin təmin olunması məqsədi ilə Azərbaycan Silahlı Qüvvələrinin komandanlığı tərəfindən bir neçə istiqamətdə təxirə salınmaz cavab tədbirlərinin keçirilməsi barədə qərar qəbul edildi. Nəticədə 4 günlük döyüşlər Azərbaycan Silahlı Qüvvələrinin birləşmələri, Goranboy rayonuna və Naftalan şəhərinə təhlükə yarada biləcək Talış kəndi ətrafındakı yüksəklikləri, eləcə də Seysulan məntəqəsini azad etdi. Füzuli rayonu istiqamətində yerləşən, geniş ərazini nəzarətdə saxlamaq imkanı verən strateji əhəmiyyətli Lələtəpə yüksəkliyinə nəzarəti ələ keçirdi. Həmçinin aprel döyüşləri nəticəsində Azərbaycan Silahlı Qüvvələri Ağdərə-Madagiz istiqamətində yolların nəzarətdə saxlanmasına təmin etdi. Döyüşlərdə ermənilərə məxsus 30 tank, 15-ədək artilleriya qurğusu və möhkəmləndirilmiş mühəndis qurğuları məhv edildi. Düşmənin 320 hərbiçisi öldürüldü, 500-dən artıq hərbiçisi isə yaralandı. O da qeyd olundu ki, ölkə rəhbərliyi tərəfindən şəhid ailələrinə böyük diqqət və qayğı göstərilir. Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik Səqov da şəhid ailələrinə daim dəstək olur, onların problemləri ilə maraqlanır. Aprel döyüşlərində şəhid olan Əbdülməcid Axundovun anası Ceyran Axundova çıxış edərək, Prezident İlham Əliyevin şəhid ailələrinə göstərdiyi diqqətdən geniş söhbət açdı. Məktəb kollektivi tərəfindən Ceyran Axundovaya Əbdülməcid Axundovun portreti təqdim olundu. Daha sonra çıxış edən aprel döyüşlərinin canlı şahidi Həsrət Almasov həmin gün ordumuzun göstərdiyi şücayətdən danışdı. Digər çıxış edənlər ordumuza güvəndiklərini və tez bir zamanda düşmən tapdağı altında olan torpaqlarımıza qayıdacağımızı bildirdilər. Tədbir şagirdlərin səsləndirdikləri şeirlər və göstərdikləri kompozisiyalar ilə davam etdirildi. Bayram Ox Sərxan, Mirzəyev Nurəddin. Hər şəhid bir dünyadır, demə bircə can gedir. Hər gedən bir şəhidlə böyük bir cahan gedir. Şəmsqan Fikrətli, Firuzad Gözəlov, Dünya TV. Əmlak məsələləri Dövlət Komitəsi tərəfindən Quba-Xaçmaz İqtisadi rayonunda özəlləşdirmə sahəsinə investisiyalar mövzusunda regional forum keçirilib.
Ölkədə həyata keçirilən uğurlu iqtisadi islahatlar çərçivəsində dövlət əmlakının özəlləşdirilməsinin sürətlənməsi, yerli və xarici investorların cəlb olunması ilə bağlı ardıcıl işlər görülür. Belə tədbirlərin davamı olaraq Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən Quba-Xaçmaz iqtisadi rayonunda özəlləşdirmə sahəsini investisiyalar mövzusunda regional forum keçirilib. Azərbaycan Sahibkarlar Təşkilatı Milli Konfederasiyasının iştirakı ilə keçirilən forumda Quba şəhəri ilə yanaşı Qusar, Xaçmaz, Şabran, Seyəzən rayonlarından olan iş adamı və daşınmaz əmlak mütəxəssisləri iştirak ediblər. Forumun əsas məqsədi müvafiq bölgələrdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinin müasir üsullar haqqında məlumatlandırmaq və onları özəlləşmə prosesinə aktiv şəkildə cəlb etməkdir. Tədbirdə çıxış edənlər bildiriblər ki, özəlləşmə prosesinin tam olaraq elektron səviyyə keçməsi, unikallığı və funksionallığı ilə seçilən elektron hərracın tətbiqi, eləcə də hərracları onlayn izləmək imkanının olması, geniş investor kütləsinin prosesə cəlb edilməsinə, özəlləşmənin keyfiyyətcə yeni mərhələsinin başlamasına şərait yaradıb. Əcnəbi sərmayəçilərin özəlləşmə prosesində iştirakını təmin etmək məqsədi ilə mütəmadi olaraq xarici ölkələrdə forumlar keçirilir, təbliğat maarifləndirmə işləri də aparılır. Sonda özəlləşdirmə prosesi ilə bağlı sahibkarları maraqlandıran çoxsaylı suallar komitənin nümayəndələri tərəfindən cavablandırılıb. Qeyd edilib ki, Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən belə tədbirlər gələcəkdə də digər iqtisadi rayonlarda da keçiriləcək. Aytəs Mürsəlova, Binəli Tosoyev, Dünya TV. Yumurtanın bir çox faydaları var. Gündə bir və ya iki yumurta yemək immuniteti daha da gücləndirir. Yumurtanın faydaları çoxdur. Onun tərkibindəki kolin adlı maddə ancaq beynin inkişafını dəstəkləməklə qalmır, həm də süd vəzi xərçənginin qarşısını alır. Yumurta protein və luteinlə zəngindir. Bu maddələr katarakt yaranmasının da qarşısını almağa kömək edir. Gündə bir və ya iki yumurta yemək kardioloqla görüşünüzü gecikdirə bilər. Belə ki, bu məhsul infarkt və iflic riskini azaldır. Məhsulun tərkibindəki sulfid B vitamininin qaraciyərdə sovrulmasını asanlaşdırır. Saç, dırnaq, dəri gözəlliyi üçün gərəkli olan kollagen, keratin kimi maddələrin istehsalına kömək olur. 6 qram proteində bədənin əzələ quruluşu üçün lazım olan amino asidlər var. Əzələlərin inkişafı üçün yumurta əvəzsiz bir nemətdir. Xüsusilə hamilələr üçün yumurta məsləhətdir. Çünki o körpələrin ana bətnində beyin inkişafına müsbət təsir edir. Yumurtanın sarısı B vitaminləri ilə zəngindir. B vitaminləri uşağın beyninin inkişafına və sinir sisteminə çox yaxşı təsir edir. Buna görə də hamilə qadınlar yetəri qədər B vitamini qəbul etməlidir. Yumurtanın içərisindəki proteinlər vücudumuz tərəfindən həzm olunur. Onun tərkibindəki proteinlər tam proteindir. Yəni parçalandıqları zaman vücudumuzun ehtiyac duyduğu bütün amino turşuları təmin edir. Xarici xəbərlərlə davam edirik. Türkiyənin İstanbul şəhərində xəstəxanada yanğın baş verib. Türkiyənin İstanbul şəhərində xəstəxanada yanğın baş verib. Yanğın Taksim Elmi Tədqiqat Xəstəxanasının damında yaranıb. Güclü yanğın daha sonra binanın mərtəbələrinə keçib. Xəstəxanadakı xəstələr və tibbi personal təcili təxliyə edilib. Onlar başqa xəstəxanalara köçürülüb. Ətrafdakı binalar da boşaldılıb. Hadisə yerinə xeyli sayda yanğın söndürmə briqadaları cəlb olunub. Yanğının qarşısı alınıb. Yanğının baş vermə səbəbləri və hadisə nəticəsində zərər çəkənlərin olub-olmadığı barədə dəqiq məlumat verilməsə də xəstələr arasında tüstüdən zəhərlənənlərin olduğu deyilir. Trump Çini əlavə rüsumların tətbiqi ilə hədələyib. ABŞ prezidenti Donald Trump ABŞ-ın ticarət nümayəndəsinə Çin istehsalı olan mallarına tətbiq edilən rüsumların 100 milyard dollara dək qaldırmaq imkanını nəzərdən keçirməyi tapşırıb. Qeyd edək ki, ABŞ hökuməti bundan əvvəl Çin istehsalı olan mallarına tətbiq edilən rüsumların 50 milyard dollara dək artırmağı qərarı alıb. Ağ Ev yeni rüsumların tətbiqini Çin tərəfindən intellektual hüquqlarını pozmaqla əlaqələndirib. ABŞ məhz bu yolla Çinlə çox milyardlıq ticarət kəsirini aradan qaldırmaq niyyətindədir. Sonda bir elanı nəzərinizə çatdırırıq. 8 aprel tarixində saat 13:00-da Sumqayıt Şəhər Kimyaçılar Sarayının qarşısında ölkəmizin tanınmış incəsənət xadimlərinin iştirakı ilə konsert proqramı təşkil olunacaq. Hər kəsi konsertə baxmağa dəvət edirik. Belə hörmət tamaşaçılar, bugün informasiya proqramının əsas xəbər buraxılışından bu qədər. Sağ olun, salamat qalın.